Hazreti Zəhranın məqamlarından biri, fəzilətlərindən biri demək olar ki, çoxlarımızın arasında bu kəmrəng olub. Yəni az buna işarə olunur və az riayət olunur. Hazreti Zəhranın təsbihatıdır ki, çoxlu təkidlər olub. İmam Baqir əleyhissəlamdan da səhv eləmirsə bu hədis. İmam Baqir əleyhissəlam deyir ki, əgər bu təsbihatdan üstün bir hədiyyə olsaydı, Peyğəmbər ona Hazreti Zəhraya hədiyyə edərdi. Yəni bundan bir üstün bir hədiyyə yoxdur. Hazreti Zəhranın təsbihatı ki, məşhurdur bilirsiniz. 34 dəfə Allahu Ekber, 33 dəfə Elhamdülillah, 33 dəfə də Subhanallah. Ki bu zikr məşhur zikirlərdəndir ki, bilirsiniz hansı vaxtda Peyğəmbər bunu hədiyyə edir Hazreti Zəhraya. Hazreti Zəhranın ən çətin vaxtında. Yəni Hazreti Zəhra çox sıxıntıda olur. Peyğəmbərin yanına gəlir, Peyğəmbərə istəyir ki, bir kəniz, bir xidmətçi buna göndərsin ki, buna köməklik eləsin ev işlərində, çünki uşaqlar da balaca olur. Peyğəmbər ona Hazreti Zəhraya buyurur ki, istəyirsən sənə yaxşı bir hədiyyə əta edim, verim. Buyurur ki, buyurun atacan. Hazreti Peyğəmbər bu zikri Hazreti Zəhraya əta edir və bu zikri də məşhur böyük zikirlərdəndir ki, həm Hazreti Zəhranın dilində, həm də məsum imamların dilində buna işarə olunub ki, bunun fəziləti var. Necə ki, İmam Sadiq əleyhissalam buyurur: Təsbihü Fatimə fi kulli yevmin fi dabri kulli salatin ahabbu ilə min salati alf rekatin fi kulli yevmin. Hazreti Zəhranın təsbihatı mənim üçün min rikətli namazın savabından üstündür. Yəni o min rikətli namaz İmam Sadiqin qıldığı min rikətli namazdan söhbət gedir. Nəinki bizim adi insanların qıldığı namazdan yox. Yəni bunun savabı ondan üstündür. Bu da Hazreti Zəhranın təsbihatına işarə edir ki, bu da Hazreti Zəhranın məqamına görə bu Peyğəmbər bu təsbihatı Hazreti Zəhraya əta edir.